Təbib uşaqlarda bir neçə peyvəndin eyni vaxtda vurulması məsələsinə aydınlıq gətirib. Bildirilib ki, eyni vaxtda bir neçə peyvəndin tətbiq edilməsi uşağın immun sistemini qətiyyən pozmur. Uşağınızı təhlükəli xəstəliklərdən qorumaq üçün tələb olunan səviyyədə immunitetin yaranmağını təmin etmək vacibdir. Bunun üçün peyvəndin bütün dozaları profilaktik peyvənd təqviminə uyğun vaxtında vurulmalıdır, deyə təbib rəsmiləri açıqlamada bildirib.